Seyde Quliyeva. Yaradıcılığının çox şaxəli xüsusiyyətlərinə, bədii estetik keyfiyyətlərinə görə realist aktyor məktəbinin nümayəndəsidir. Onun fərdi aktyorluq üslubu əsasən iki istiqamətdə formalaşır. Aktrisa ciddi və mənalı yumor aşılamış rollarda qazandığı populyarlığı, uğurlu lirik və dramatik zəminli psixoloji obrazlarda da əldə edə bilir. Əl çək yaxandan az, əl çək. Səninkilərdən pisdir. Nə olub ona? Yaxşı ata-anası, barı dövləti, adı tanı. Yaxşı gəlin tanəfər olar, hə? Gödü dövlür ondan ötürü. Şunu qəli olub da. Seyidə Quliyeva 1957-ci ildə martın 5-də Bakıda dünyaya gəlib. 1974-cü ildə Mirzağa Əliyev adına Azərbaycan Dövlət İncisənət İnstitutunun dram və kino aktyorluğu fakültəsinə daxil olur. Bacarıq və qabiliyyəti ilə institut illərində rejissorlarda böyük maraq doğurur. Böyük səhnədə aktrisanın ilk debütü 10 mart 1979-cu ildə Əşrəf Quliyevin hazırladığı William Shakespeare'in Heç Nədən Hayküy komediyasında hero rolu olur. Xurşud Banu'nun Atadan tarixi dramında Bəyim, Şıxəli Qurbanovun Sənsiz dramında Sevinç, Maksim Qorkinin Həyatın Dibində əsərində Nastya, Elçinin Ah Paris Paris komediyasında Firəngiz, Süleyman Sani Axundovun Eşq və İntiqam əsərində Həcər. Aktrisa televiziyada hazırlanan tamaşalarda da yadda qalan obrazları yaratmışdı. Seyidə Quliyeva Azərbaycan milli kino sənətində də öz sözünü demiş müqtədir sənətkarlarımızdandır. Dünya şöhrətli kino rejissor, sevilən sənətkarımız, xalq artistimiz Vaqif Mustafayevin çəkdiyi Fransız, Milli Bomba, Yaramaz, Yerlə Göy arasında yoxlama filmlərində özünə məxsus şirin səpkili obrazlar yaratmışdı. Belə əcəb eləmişəm, yaxşı eləmişəm. Seyidə xanım, sizi ad günü münasibəti ilə ürəkdən təbrik edirik.